Məni bu adamlara necə təqdim edəmsən, gözəl? Demişəm ki, ərimdir. Əgər Əlişirin başına nəsə gəlsə, onların ailəsi gözəli rahat buraxmayacaq. Hamısı gözəlin üstünə düşəcək, bilirsən? Sən bu dəqiqə gözəlin harada olduğunu mənə deməlisən. Bir gün qayıdacaq, sən düz deyirsən. Qayıdacaq, yoxsa qayıdacaqlar? O bizi saymır, ay kişi. Ağlına nə gəlir, onu da eləyir. Yox, anacan, elə deyil. Sizi lənətə gələsiz. Səni kəndin ortasına qoyub, daşqalaq eləmək lazımdır. Belə görürəm ki, sən düşündüyümdən də varırsan, qalib. Gedə bilərik, Batır bəy. Gedək. Cəld uşağı gətir. Özüm aparıb onu Gülnarəyə verəcəm. Anacan, amma Batır dedi...